dünya görməyə dəyər. 21 illik təcrübəsi ilə 107 ölkədə insanların göz müalicəsində seçimi olan Türkiyənin qüruru Dünya Göz Xəstəxanası, Bakıda açdığı 25-ci xəstəxanası və Türk həkim heyəti ilə gözün bütün sahələrində 7 gün 24 saat Azərbaycan xalqına xidmət edir. Ünvan: Mikayıl Hüseynov 39, Bayraq Meydanının yanı. Əlaqə üçün 012 404 44 69. Dünya göz, dünya görməyə dəyər. Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizi bizim həkim verilişində. Bugün də artıq uzun müddətli verilişimizdə öz faydalı məsləhətlərlə hər zaman sizinlə bölüşən gözəl bir mütəxəssis həkim xanım qonağımızdır. Mən istəyirəm onu sizinlə tanış edim. Tibb üzrə fəlsəfə doktoru, Ömür Klinikasının Uşaq və Ailə Problemləri Mərkəzinin rəhbəri Mehriban xanım İbrahimova. Xoş gəlmisiniz Mehriban xanım. Çox sağ olun, dəvətinizə görə minnətdarım. Mehriban İbrahimova, pediatr. 1992-ci ildə Azərbaycan Tibb Universitetini bitirib. Masallı rayon Uşaq Xəstəxanasında internatura keçib. 1994-95-ci ildə sözü gedən xəstəxanada həkim-pediatr vəzifəsində işləyib. 2003-cü ildən Ömür Klinikasında çalışır. 2007-2015-ci illərdə Fərəcov adına Elmi Tədqiqat Pediatriya İnstitutunda pediatriya və epidemiologiya ixtisasları üzrə uşaqlarda disbakterioz fonunda bağırsaq parazitozlarının klinik immunoloji xüsusiyyətləri, müasir şəraitdə onların müalicəsi və profilaktikası mövzusunda tibb üzrə fəlsəfə doktoru alimlik dərəcəsi almaq üçün namizədlik dissertasiyasını müdafiə edib. Bir çox ölkə xarici və ölkə daxili beynəlxalq konqreslərin iştirakçısı olub. 13 məqalə və 1 metodik tövsiyənin müəllifidir. 2006-cı ildən bugünə dək klinikanın uşaq və ailə problemlər mərkəzinə rəhbəri yerir. Mehriban xanım, bugün bütün ailələrdə, yaşına nasıl olmayıq, hər bir kəsi maraqlandıran bir mövzudan danışacaq. Xüsusən də uşaqlarda mineral mübadiləsi pozğunluqları, yəni kalsium, fosfor, kalium, dəmir defisiti, çatışmazlıq ucbatından yaranan problemlərdən danışacaq. İlk olaraq bir sual vermək istəyirəm, bunun səbəbləri nədir, bunu yaradan səbəbləri nədir? İlk öncə minnətdaram sizə dəvətinizə görə. İkinci, bu mövzunun aktuallığını bu qədər qabartdığınıza görə mən sizə minnətdaram. Bilirsiniz, insan orqanizminin inkişafında zülalların, karbohidratların, yağların orqanizmə vacibliyi həmişə mümkün olub və o həmişə xatırlanılıb. Sadəcə 1995-ci ildən sonra mineralların və bu tipli elementlərin orqanizmə vacibinə xüsusi diqqət ayrılmağa başladı. Ya bunlar üçün ayrıca nazarlaşı formalar ayrılmağa başladı. Bunların içərisində ən çox sıralamasına görə ən çox vacib olan uşaq orqanizmi üçün vacib olanlardan biri kalsiyum, fosfor, dəmir olduğuna görə biz bütün mineralları vaxt baxımından xatırlada bilmərik deyə biz onların üzərində dayanmağa çalışacaq. Nəyə görə də? Kalsiyum orqanizmdə sümük toxumasının 90%-nə qədər təşkil edir kalsiyum mineralı. Kalsiyum fosfor mineralından söhbət edəcək. Və qan laxtalanma faktorunda vacib faktorlardan biridir. Sinir əzlə keçiriciliyinin sinapsların ötürülməsində kalsiyum vacibliyi mümkündür. Və bütün orqanizmdə baş verən fermentativ proseslərində katalizator olan kalsiyum mineralı oynayır. Niyə bunun üzərində dayanır? Bu mineralların orqanizmə daxil olması üçün onların xaricdən daxil olması vacib şərtdir. Uşaq orqanizmi nə qədər kiçikdirsə, müsbət kalsiyum balansı deyirlər. Yəni, orqanizmə daxil olan kalsiyumun xarici olan kalsiyum balansı arasında müsbət bir fon olur. Yəni, daxil olur daha çox, xarici olur daha az. Nisbətən 40-45 yaşından yuxarı insanlardasa mənfi kalsiyum balansı başlayır. Yəni, xarici olma daha çox başlayır. Yəqin ki, məlumatda olarsınız, nisbətən yaşlı adamlarda sümük sınıqlarına daha çox təsadüf olunmağa başlayır. Onurğalarda əyilmələr başlayır. Bərpası çox çətin olur. Təbiət yaradan belə qurub ki, uşaq orqanizmə daxil olan kalsiyum uşaq yaşlarında xarici olması daha az olur. Və bunun vacib şərtlərinin üzərində mən danışmaq istəyirəm. Sadəcə, məsələn, mən dönə-dönə valideynlərdən danışıram. Valideyn belə bir söz deyir ki, onun uşağının xaricdən daxil qəbul etdiyi qida formasında kalsi kifayət qədərdir. Yəni, pendirdir, kəsmikdir, süddir. Bu kimi mineralları kifayət qədər qəbul edir. Sadəcə, bu qida qəbul olunması hələ işin bitməsi demək deyil. Onun mübadiləsi nəzarətə götürülməlidir. Birinci, kalsi mineralının qəbul olunması üçün onun nazir bağırsağın yuxarı hissəsində qələbi bir müddət sorulması vacibdir. Və onun sorulması üçün müəyyən şərtlər, müəyyən mexanizmlər düzgün işləməlidir. Bunlardan birinci, məsələn, vitamin D-dir. Vitamin D-nin çatmaması. İkincisi, qalxanvari ətraf vəzini və qalxanvari vəzinin funksiyası və öt turşuları. Niyə mən
onu hatırladıram. Kalsi qanda var, daxil oldu, sərbəst kalsi formasında. Onun orqanizmdə fəaliyyətə başlaması üçün onun ion halında olması vacibdir. Və o albuminlə birləşəndən sonra orqanizmin mənimsəyə biləcəyi bir hala düşür. Və burada nədir? Kalsi qanda var, onun sümü toxumasından qana və qandan sümü toxumasına keçməsi mexanizmi işlənir. Onun qandan sümü toxumasını tənzimləyir qalxanvari vəzinin. Kalsistanin hormonu, onun sümükdən qana qayıtmasını tənzim edir. Parat hormon, qalxanvari ətraf vəzin hormonu. Niyə bunun üzərində danışmasın? Hormonları biz, bu hormonları belə deyək də, diqqətdə saxlamalıyıq. Ay, sağ olun. Bax, söhbət bundan gedir. Yəni, kalsin orqanizmə daxil olmasa hər şeyi həll etmək demək deyil. Burada nəzarətə götürülən bu iki orqanlar və mədə-bağırsaq traktıdır. Bu, xaric olacaq yollardır. Hər bir maddənin daxil olması və xaric olması yolları var. Daxil oldu, dedim, nazir bağırsaq yuxarı hissəsindən sonra oldu, öt turşularının təsirindən və vitamin D-nin iştirakı ilə. Xaric olur, yoğun bağırsaqdan, böyrəklərdən və ötdən. Və burada yoğun bağırsağın funksional aktivliyi nəzərə alınmalıdır. Burada böyrəklərin onu saxlaya bilmək və geri qaytara bilmək reabsorpsiya qabiliyyəti nəzərə alınmalıdır. Və mütləq yaş faktoru. Bir sözlə belə başa düşdüm ki, yəni bizim evdə ağartı məhsulları dediyimiz, onu yeməyimiz kifayət eləmir. Bizim daxili orqanlarımızın funksiyaları yerində olmalıdır ki, o mübadilə yerində və lazım olan formada getsin. Ən çox hansı yaş qruplarında təsadüf edilir kalsi pozuntusu və özünü hansı əlamətlərlə göstərir? Məsəl üçün, valideynlər deyə bilərlər ki, bizim uşağımız qəddi-qamətlidir, aktivdir, hərəkətlidir filan, amma hansı proseslərdən keçməlidir, proseduralardan keçməlidir ki, bilinsin ki, bunda bu mübadilə pozulub. Minnətdaram bu sualınıza görə də. Ümumiyyətlə, kalsi mübadiləsi pozulmaları bütün yaş dövrlərində müşahidə olunmağa başlayır. Klinik əlamət olaraq özünü biruzə formasına görə müxtəlif yaş dövrlərində müxtəlifdir. Məsələ deyək, izah eləyəcəm. 1-3 yaşa qədər olan pozulmalarda önə çıxan əlamət daha çox kəlləklə bağlı olur. Çünki o həmin zamanda uşaqlar yerimir deyə aşağı ətraflarda əyilmələr başlasın. 10 il əlamətlərdən biri kraniotapisi, yəni alın qabarlarının daha önə çıxması. Biz ona kvadrata bənzər başla deyirik. Biz ona olimpiyalını da deyirik. Və saçın arxasında raxitik ay deyilən bir işarə var, yəni saçın həmin hissədə tökülməsi. Nisbətən kiçik yaş qruplarında valideynin diqqətini cəlb edəcək bir əlamət kimi kəllə əlamətləri başlayır. Məsələn, 6 aydan, 8 aydan sonra onun qoşulur qabırğaların qırağa doğru qalxması. Biz ona raxitik şləpa deyirik. Artıq 2 yaşından, 3 yaşından yuxarı, artıq kəllə sümü müəyyən qədər formalaşmış olur. Artıq orada klinik əlamətlər kimi özünü biruzə verən əlamət aşağı ətraflarda görünməyə başlayır. Əyilmələr. O əyilmənin də 3 forması olur. Var O formada, yəni ayaqlar O formasında əyilir. Var X formasında, diz oynağından içəriyə doğru əyilmə başlayır. Tam əksi. Bəli. Və K formasında, ayağın biri düzdür, biri içəriyə doğru əyilib. 2-3 yaşında. Nisbətən böyük yaş qruplarında artıq bu başlayır özünü skaliozlar, kifozlar, lordozlar formasında göstərməyə. Həmin əlamətlərin daha qabarıq verilən formalarıdır. Ona görə, məsələn, əgər 6 ay ərzində, 8 ay ərzində uşaqlar, valideynlər o uşaqda ayaqlarda əyilməklə diaqnoz qoymaq istəyirsə, aşağı ətraflara yük düşmədiyindən o əlamətlər 6-8 ay ərzində özünü biruzə vermir. Orada daha başqa əlamətlər var. Və bəzən valideynləri ən çox çaşdıran səbəblərdən biri də, çox təəssüf ki, bəzən həkimlər də çaşdıran səbəblərdən biridir. Bilirsiniz, kalsi və fosfor mübadiləsini tənzimləmək üçün lazım olan xüsusi müayinə protokolları var, alqoritmlər var. Bəli, mən bu sualı vermək istəyirdim ki, hansı müayinələr lazımdır? Alqoritmlər var. Orada ən vacib səbəblərdən biri rentgen müayinəsidir. Çoxdan istifadə olunan bir rentgen müayinəsidir. Amma son illər bütün Avropada və mən təvazökarlıqdan kənar da olsa deyə bilərəm ki, biz 12 il bundan əvvəl başlamışıq o müayinəyə. Bəlkə ilk pəniyyələrdən biri densitometriya müayinəsi deyilən bir müayinə var. Sümükdə kalsinin sıxlığının təyini. Yəni bu müayinə öncədən bu problemləri aradan qaldırmaq üçün, təyin etmək üçün ən azı vacibdir. Bir də adını çəkək, çünki valideynlərimiz densitometriya deyirlər. Sümükdə kalsinin sıxlığının təyini. Artıq rentgenoloji olaraq sümükdə kalsinin miqdarının azalması ya sümük toxumasının kütlənin azalması 30-40% kalsi itiriləndən sonra görünür. Artıq o qədər kalsi xarici olmalıdır ki, sümükdən. Orada rentgenoloji olaraq sümükdə həmin əlamətlər görünməyə başlasın. Densitometriya isə sümükdə o kalsinin miqdarını təyin edən bir göstəricidir. Və ən kobud səhvlərdən biri deyəcəm. Bəzən ən təsadüf olunan diaqnostik səhvlərdən biri sadəcə qanda kalsi və fosforun təyinidir. Yəni, mən veriliş öncəsində xatırlatdım, burada kalsinin qanda təyin olunması tək kalsinin hesabına deyil. Orada sərbəst kalsi də təyin olunmalıdır, ionlaşmış formada və onu özünə birləşdirən albumin formasında, birləşmələr şəklində təyin olunmalıdır. Və bu mübadilənin tənzimləyən orqanlar nəzarətə götürülməlidir. Yalnız bu haldan sonra orqanizmə kalsin verilməsi təmin olunmalıdır. Xırda bir səhv deyim. Əgər böyrəyin reabsorpsiya funksiyasını nəzərə almasaq,
yəni böyrək süzmə funksiyası nəzərə alınmasa, kalsi mineralının kifayət qədər normadan artıq verilməsi onun böyrəklərdə çökməsinə səbəb olacaq. Biz həmin kalsi mineralını sümüyə ötürmək əvəzinə böyrəkdə ilişim qalmasına zəmin yaradacaq. Bu da böyrək daşın yaranması üçün səbəbdir. Mən belə başa düşünürüm ki, bu birbaşa zəncirvari bir prosesdir. Bəli. Yəni hətta bu kalsinin əhəmiyyəti gəlib böyrəkdə də müəyyən problem yarada bilər. Ona görə də mütləq şəkildə dəyərli izləyicilərimi izləyin. Bir də Mehriban xanım, mənə maraqlandıran bir sual budur ki, sümük sistemi xəstəliklərinin müayinəsi və müalicəsinin əhəmiyyəti nədir? Biz nəzərə alsaq ki, buna biz körpə yaşlardan riayət etməliyik, daha çox belə deyək də valideynlərin marağında olmalı ki, uşaqların körpə yaşından bunu aşkarlasınlar və həkimlərə müraciət etsinlər. Siz əhəmiyyətini bir daha vurğulayın bizə. Kalsi, təkcə kalsiyumdan söhbət getmir, bütün minerallardan söhbət gedir. Biz misalımızda kalsi fosfordan başladıq, keçədə digər minerallarda vaxtansa vaxt ayırarıq. Bunların orqanizmə daxil olması şərtləri, bilirsiniz, tutaq ki, biz qida vasitəsindən daxil olmadan danışdıq, amma qida vasitəsindən daxil olma başlayır, ən tez 6 aydan sonra kəsimliklər formasında verməyə başladıq. Əgər bu kalsi mobilizasiya pozğunluqları 2 ay, 3 ay uşaqda müşahidə olmağa başlayırsa, yeni doğulma dövründə başlayırsa, buna necə nəzarət olunacaq, orada qidalanma faktoru mümkün deyil. Ona görə doğulan andan uşaq nəzarətə götürülür. Məsələn, çox yeni doğulmuş uşaq üçün xarakterik olan bir neçə simptomu deyəcəm. Məsələn, onu çox vaxt nevrologiya ilə qarışdırırlar. Orada akşerə bənzər bir tetanik formada əl formaları olur. Uşağın daimadan ağlaması olur, çənədə əsmələr olur, arxaya dartılmalar olur. Onu bəzən nevrologiya ilə qarışdırırlar, amma bu nevroloji səbəb olmaya da bilir. O zaman nə olur? Bəli, o da nevrosonoqrafiya aparılır. Yəni uşağın beyin toxması son ultrasəs müayinəsi vasitəsilə müəyyən olunur və laborator olaraq ona kalsi, fosfor və digər mineralların və qalxanları vəzinin hormonları mütləq olmalıdır. Məsələn, biz check-up müayinədə uşaq daxil olan zaman bizim mövcudə check-up müayinədə qalxanları vəz hormonlarını yoxlamırıq. Amma qardaş ölkələrdə, məsələn, tip daha yaxşı inkişaf etməyə başlamış Türkiyədə uşaq doğulan kimi ilk növbədə qalxanları vəzin hormonları yoxlamağa başlayır. Biz düşünürük ki, yəni bu hormon pozuntusu nisbətən böyük yaşlarda başlayacaq, amma sən demə yeni doğulan uşaqlarda da bürüzə verməyə başlayır. Və kalsi mineralının təkcə mən depolarda toplanmasına görə sümük toxumasında olan lazımlılıq dərəcəsindən danışdım. Onun qanın laxtalanma, mən xatırlatdım, qanın laxtalanma sistemində də böyük əhəmiyyəti var və sinir əzələ keçiriciliyinin formalaşmasındadır. Və bu sinir əzələ keçiriciliyinin formalaşmasındakı olan pozğunluq ikinci bir səbəb ortaya gətirmiş olur. Yəni əzələ kütləsi kifayət qədər inkişaf etmirsə, artıq skaliozlar, kifozlar, lordozlar başlayır. Mehriban xanım, çox maraqlı danışırsınız, amma məndə yəni müəyyən suallar var. Kalsium mübadiləsinin pozulmasının uşaqlarda ən böyük təsiri boyuna, yəni uzunluq nəzərdə tutan boyuna təsir edir və geri qalmaların əlamətlərini necə bilək? Məsəl üçün, daha yaşı nəzərə alıb, bu irsi xarakterdə də olur. Bəzən deyirlər ki, əşi, anası, atası hündür boy deyil, amma bu olmaya da bilər. Yəni, uşağın boyu ana-atanın boyun ölçüsün faktoru ilə ölçülməyə bilər, babası uca boy ola bilər. Yəni, onu düşünübən ana uşağını həkimə aparmaya bilər. Yəni, bu boy məsələsinə biraz toxunsaz, çox maraqlı. Bu da çox ağırlı proseslərimizdən biridir. Nəyə görə deyəcəm? İnsanların, uşaqların böyüməsi iki yoldan gedir. Bir, uzununa, xətti boy və eninə, həcmi boy. Uzununa boy, böyümə zonasında qırdaqla sümük hissəsi arasında olan bir məsafənin böyüməsi hesabına baş verir. Yəni, sümük hər yaşa uyğun olaraq qız uşaqlarında ildə 5, oğlan uşaqlarında ildə 6 olmaq şərti ilə hesablanır. Və hər bir uşağın, mən dönə-dönə verilişlərdə demişəm, artıq olmasın deyə bir də təkrarlamağa məcburam, hər bir uşağın boyundan danışan zaman onun pasport yaşıyla yanaşı bioloji yaşından danışılmalıdır. Bəli, mən bunu elə... Bəli, bioloji yaşı danışım. Ola bilərsin, qabağınızda durmuş uşağın yaşı, pasport yaşı 7-dir, amma böyümə zonası yoxlanacaq, sümük yaşı yoxlanılacaq. Bu sümük yaşı ola bilər 6 olsun. Və onun yaşı həmin sümük yaşını verdiyi yaşa görə hesablanacaq və sümüklərin uzunluğa böyüməsini tənzim eləmək üçün lazım olan mexanizm qalxanvari ətraf vəzi və qalxanvari vəzin üzərində durduğundan və bu mexanizmlər də 3 yaşından 11 yaşa qədər cinsi yetişkənə dövrünə qədər qalxanvari vəzi hormonların üzərinə düşdüyündən kalsi mübadiləsi, fosfor mübadiləsi pozğunluğundan danışıb qalxanvari vəzdən, qalxanvari ətraf vəzdən danışmamaq mümkün deyil. Onlar ilk növbədə nəzərə alınacaq bir səbəblərdir. Və indi burdan yəqin ki, məni pasientlərimiz dinləyir, onlar yəqin görüblər, dönə-dönə görüblər. Biz uşaqların boyundan danışan zaman hələ kalsi fosfor mübadiləsini tənzim etməmişdən əvvəl onun hansı bölgədən olması ilə maraqlanırıq. Məsələn, xüsusi endemik bölgələr var.
Zaqatalada qalxdı, Şamaxıda, o zonalardakı, Ordubadda, o zonalardakı suda yodun səviyyəsi aşağıdır, çatmazlığı. Və o zonadan olan analar artıq analara görə uşaqlar risk qrupu hesab olunur. Onlar ilk növbədə daxil olan zaman. Məsəl üçün, yəni həmin dediyiniz zonalardan. Sizin uşaqlarınız risk qrupu hesab olunur. Sadəcə qalxan varə vəzinin həcmini nəzarətə götürmək lazımdır. Mütləq müayinədən keçirtməli. Keçməlisiniz. Yəni, görün, bilmirdim. O yaş onun yaşına uyğundur və böyümə zonasına uyğun. Adi balaca bir müayinə üsulu deyirəm. Yəni bunu eləməklə maddi tərəfdən bir çətinlik törətməz. Nə də ilkin əlamətcə, hətta biz danışırıqsa da, telefon əlaqəsində qururuqsa, mən onlardan ilk növbədə bunu xahiş edirəm. Siz böyümə zonasını yoxlamısınızmı? Bir qalxan varı vəzinin həcmini yetirin, bu ilkin tanışlıqdır. Hələ görək pasport yaşı ilə xronoloji yaş üst-üstə düşürmü? Əgər üst-üstə düşmürsə, biz artıq həyəcan siqnalı çalırıq. Bəzən konstitusional kiçik boyluluqlar var. Sadəcə hər şey yerindədir. Valideynlər kiçik boylu olduğuna görə uşaqlar da kiçik boyludur. Bu ayrı bir səbəbdir. Bu ayrıdır. Orada boyun yerdən qalması səbəbləri bu dediyimiz səbəblərin üzərinə düşmür. Orada başqa faktorlar var. Çox həyəcan təbli çaldınız mənim öz üzərimdə də. Mən mütləq öz övladlarımızı dediyiniz o hormon qalxanı bənzər hormonların müayinəsinə aparacağam. Çünki risk qrupuna daxil olduğum üçün. Amma yenə də qeyd edirəm, bu tək həqiqətən düşünəndə insan ayaq üstə nəyin hesabına dayanır? Sümük bəhliyin hesabına dayanır. Ona görə də birbaşa kalsiumu nəzərdə saxlamaq lazımdır. Qidalama faktorunun kalsiumun mübadiləsində rolu nədir? Bax, bu da vacib suallardan biridir, siz mənə dediniz. Mənə qidalama faktorunda bir mənalı deyilir. Uşaqlara qida rasionu təyin olunur. Qida rasionunda həmin ağartılardan çox istifadə olunmalıdır. Mən bayaqlar dedim, o ağartıların orqanizmə daxil olunan sonra sorulması üçün orada bir pH mühidi var. O pH mühidin olması o vacibdir. O önəmlidir. Əgər, məsələn, adi bir səbəbdir, məsələn, son məktəbə qədər uşaqlar arasında daha çox yanan bir parazitar xəstəliyi götürək. Artıq yüngül bir parazitar xəstəliyi varsa, bu öz arxasınıza disbakteriyozun yaranmasına səbəb olur. Və yaxud da disbakterioz varsa, parazitar xəstəliyinin gedişini ağırlaşdırır. Bu mühitdə mən öncədən dedim, kalsi və digər mineralların sorulması daha çox nazir bağırsaq yuxarı hissəsində baş verir. Və ödün iştirakı ilə, düzdür? Və vitamin D-nin iştirakı ilə. Əgər yay mövsümündə bu uşaq kifayət qədər vitamin D almayıbsa, bu mexanizm işləməyəcək. O hansı formada qidanın qəbul olunsa da. Və qidanın qəbul olunması mütləqdir. Biz hər hansı bir preparat formasını onu verə bilərik 20 gün, biz verə bilərik 1 ay. Biz onu illərlə verə bilmərik, o gedib çökəcək. Qida rasionu daha qida rasionu önəmli olmalıdır. Qida rasionunda zülalların, karbohidratların, yağların, mineralların nisbəti nəzərə alınmalıdır. Və bu nisbətlər hər bir yaş üçün fərdidir. Hətta bir ailədə 3 uşaq varsa, 3 uşağın da qida rasionu tamamilə fərqli ola bilər. Orada onun mədaltı vəzinin vəziyyəti nəzərə alınmalıdır. Onun mədə-bağırsaq traktından sorulma, malabsorpsiya sindromu deyirik. Sorulma funksiyası nəzərə alınmalıdır. Hər bir preparat verilməmişdən öncə hazırlıq stadiyası keçirilir. Yəni uşaq orqanizmi o preparatların qəbuluna hazırlanır. O orqanlar funksional olaraq fəaliyyətini bərpa eləyir 6 yaşa qədər. Ardından sonra preparatların verilməsinə başlayır. Mehban xan, qızımda məsəl üçün diş çıxarma çox gec başladı. Hərçənd yəni artıq 1 yaşı tamam olandan sonra da 2 dişində balaca bir damağında qızarma oldu. Yəni bunun kalsiumla bir əlaqəsi varmı? Əslində böyük problem deyil deyəndə problem olmağına problemdir. Uşaqların dişi ayından 4 çıxmalı hesablanır. Yəni artıq 8 aylıq uşağın 4 dişi olmalıdır. Dişin ləngiməsi varsa, o uşaq doğulandan sonra dünyaya gətirdiyi diş bətin daxilində sizin qoyduğunuz dişdir. Siz nə vermisinizsə o da onu çıxarır. Hamiləlik zamanı, hamiləlik qidalanma, müayinə, müalicə. Orada ləngimə olduğuna görə artıq dişin çıxarılmasında bir ləngimə baş verdi. Çıxardı, Allaha şükür. Amma 2, 6, 12 yaş nəzarətə götürülməlidir. Onun özünün süd dişləri çıxmağa başlayacaq 6 yaşında. Siz indidən o balansı düzəldin ki, onun 6 yaşında artıq bir daimi dişi olmalıdır. Köhnə dişlər tökülməlidir. Yox, artıq bir şükür Allah, 3 yaşa yaxınlaşdıq, bütün dişlərimiz vaxtında çıxıb, amma gecikdir ləngiməni. 6 yaşda yəni, gecikməni qoymayın. 6 yaşında onun daimi dişləri çıxmalıdır. Daimi dişlərini çıxmalıdır. Eləyin ki, 6 yaşında daimi dişlər artıq çıxmış olsun, o da yubanmasın. Çox gözəl Mirba xanım, mən düşünürəm ki, kifayət qədər biz bu dediyiniz məsələlərlə bağlı maarifləndirməyə çalışdıq tamaşaçılarımızı. Amma sizin bu mövzu ilə bağlı deyə biləcəyiniz daha da maraqlı məqamlar varsa, buyurun eşidək sizi. Ümumiyyətlə, hər bir xəstəliyin müalicəsi, yaxşı müalicəsi vaxtında və erkən qoyulmuş diaqnozdan başlayır. Əgər diaqnoz düz qoyulursa, onun arxasınca gedən müalicə də önəmli olacaq, alınmış nəticələr də keyfiyyətli olacaq. Mən valideynləri çağırıram diaqnostikadan qaçmamağa. Dərman preparatlarını vermək həmişə mümkündür. İlk növbədə diaqnoz düzgün qoyulmalıdır. Bayaq dediyim mexanizmlər düzgün işlənməlidir. Sonra onu bəzi, inandırıram sizə, bəzən mübadilə proseslərini tənzim etmək düzgün
alınanda heç dərman preparatları vermədən də o prosesləri həll etmək olur. Mərhəbə xanım, yəni yenə də öz təcrübəmdən danışacağam sizə. Yəni qızımın 1 yaş yarımda təxminən balaca yüngül bir yıxılma səbəbindən qolunda qırılma oldu. Bax bilək sümüyünə yaxın bir yerdə, hətta iki tərəfdən qırılma oldu və biz dərhal təbii ki travmatoloqa, rentgen falan bu məsələlərlə maraqlandıq. Amma ondan sonra mən öz tətbiq olunan müalicəmi deməyəcəm. Sizin məsləhət gördüyünüz və mən çox rastlaşıram körpə yaşlı uşaqlarda qırılma. Biz adətən yaşlı nəslin nümayəndələrinə bunu misal çəkirik ki, yəni sümük birləşməsi gecikir filan. Yəni uşaqlarda bax sınma, qırılma proseslərinin bu kalsi çatışmazlığı və defitinə bir səbəb var mı? Bu da maraqlı bir sualdır. Onu ümumiyyətlə sümük toxumasındakı kalsinin azlığına etməz. Yəni o mütləq müayinələr vasitəsilə təyin olunmalıdır. O qədər qanda kalsinin səviyyəsi normal olub, amma yıxılıb zədələnmənin dərəcəsindən asılıdır. Amma hər bir halda risk qrupudur. Bayaqlar siz dediniz dişinin gec çıxması və artıq adi bir zədədən onun yıxılması. Şimal bölgəsi. Bəli. Endemik zonadan olması artıq onun risk qrupuna aid olmasını tənzim edir. Bərpa eləyir. Və eyni zamanda siz kalsi, biz kalsi vaxtımız azlığına biz digər minerallardan danışmadıq. Kalsi fosfor mübadiləsindən danışan zaman qan dəmir də nəzərə alınmalıdır. Bu faktorlar da nəzərə alınmalıdır. Tək mineral çatmazlığı deyəndə tamaşaçılarda elə bir təsəvvür yaranmasın ki, söhbətdə tək ancaq kalsi fosfordan gedir. Gəlin, yəni vaxtımız var. Mən istəyirdim ki, dəmir probleminə də biraz toxunaq. Yəni bu barədə fikirlərinizi bildirin. Dəmir defisitlərinin çox təsadüf olunan bu böyük bir mövzu olduğuna görə üstündən səthi bir keçəcək. Bilirsiniz, dəmir azlığı da orqanizmin yaşaması üçün, mövcudluğu üçün vacib olan səbəblərdən biridir. Və dəmirin azlığı və çoxluğu məsələləri var. Bilirsiniz, ölkəmizdə çox gözəl bir mərkəz olan talasemiya mərkəzi fəaliyyət göstərir və dəmirin qanda talasemiyanın daşıyıcılığını yoxlamaq üçün əlimizdə böyük bir şərtlər var. Niyə mən deyirəm? Son 1 aylıq, 2 aylıq müayinədə mən həddən artıq çox bu faktorlardan rastlaşmağa başlamışam. Dəmir yoxlanmadan, qanda səviyyəsi bilinmədən qan dərmanlarının verilməsi kimi təhlükələr yaranmağa başlayıb. Valideyn heç kimlə məsləhətləşmədən. Hansı analizlər orada mütləq verilməli? Qanun ümumi analizi yoxsa tək? Ona xüsusi alqoritm var, hazırlanma qaydası var. Orada albumin də yoxlanılır, orada hər bir mineral, hər bir element zulalla birləşib toxumalara daşınır. Nə tək kalsi önəmli deyil, nə dəmir önəmli deyil. İndi yoxlanılan analizlərə siz fikir verin, orada dəmir yoxlanılıbsa albumin də var. O dəmir albuminlə birləşəndən sonra kompleks birləşmə şəklində toxumalara daşınır. O tək öz aldı ion formasındadır. O neyəcək ki ion formasında? Ona görə ion formasındakı özünə bir zulalı birləşdirə bilsin. İnşallah biz sizinlə gələn verilişlərimizdə görüşəcək və mütləq bu məsələlərlə bağlı daha böyük bizim söhbətimiz olacaq. Ona görə də dəyərli izləyəcəyimiz bizim həkimi izləməkdə davam edir.